yeni günə baxırsınız. Bizim əziz və dəyərli tamaşaçılarımız ictimai televiziyanın efiri vasitəsilə bir daha hər kəsi salamlayırıq. Bizə paytaxt Bakıdan, bölgələrimizdən və eyni zamanda dünyanın müxtəlif ölkələrindən baxan həm yerlərimiz var, tamaşaçılarımız var. Hamınıza salamlar, sevgilər, saygılar. Hörmətli tamaşaçılarımız, proqramımızda bugün bir gözəl axıcılıq var. Proqram başlayandan Azərbaycan musiqisindən danışırıq. Elə indi də Azərbaycan musiqisini bizim hüdudlarımızdan çox-çox kənarda, Fransada və digər ölkələrdə böyük bir sevgi ilə, məhəbbətlə təbliğ və təmsil edən həmyerlimiz Respublikanın əməkdar artisti Adilia xanım Əliyevadan danışacağıq. O, Azərbaycanda ustad dərsləri verəcək. Söhbət nədən gedir? Məsələnin məğzi nədən ibarətdir? Bir neçə dəqiqədən sonra Adilia xanım özü bu haqda danışacaq. Amma indi Adilia xanımın gözəl bir ifası gedir efirə. Gəlin, baxaq, dinləyək, zövq alaq. Ondan sonra bu gözəl xanımın özü ilə həm söhbət olacaq. Əziz tamaşaçılarımız, biz davam edirik. Təbii ki, bu ifanın ardından çox xoş hisslərlə davam edirik. Çünki Adilia xanım Əliyeva, Respublikanın əməkdar artisti, bizim Azərbaycan musiqisini xaricdə təmsil edən həmyerlimiz, dəyərli qonağımız artıq studiyamızdadır. Adilia xanım, xoş gəlmişsiniz. Sizi biz ürəkdən salamlayırıq. Necəsiz? Çox güzel, bəlkələr həbsə gözəldir. Bakıya gələndə həmişə Adilia xanım özünü çox yaxşı hiss edir. Adilia xanıma fikirlərini rus dilində ifadə eləmək daha rahat olduğu üçün o fikirlərini rus dilində çatdıracaq hörmətli tamaşaçılar və təbii ki, Azərbaycana sevgisi, Azərbaycana məhəbbəti, Azərbaycan musiqisinə bağlılığı bir başqa dünyadır. Elə məhz ona görə də hər dəfə o sərhədləri aşır, gəlir Azərbaycana, sonra yenidən qayıdır Fransaya və öz işlərini davam elətdirir, Azərbaycan musiqisini təbliğ edir. Adilia xanım, bu dəfə Təhsil Nazirliyinin, şəxsən Təhsil Nazirinin dəvəti ilə gəldiniz və ustad dərslər vermək üçün, deyilmi? Əvvəlcə bundan başlayaq, məsələnin məğzini tamaşaçılarımıza da açıqlayaq. Dəvət, çox sağ ol, təşəkkür edirəm. Я хотела сказать, что я хотела поблагодарить лично господина министра Михаила Джабарова, который пригласил на эти мастер-классы, я вижу, как это нужно. По мне подходят просто люди, студенты, другие музыканты. Дело в том, что министерство все это организовало. И, как мне сказали в консерватории, там
очень много желающих, у них нет даже просто места, и мы 3 дня будем, нам, может быть, еще и продлим, потому что действительно люди хотят поиграть, посоветоваться, это очень важно, потому что я сама, я родилась здесь, знаете, может быть, мне легче, надо, так сказать, как своим, с другими знаниями, которые я получила в течение своей жизни, в разных странах, во время концертов. Вот это мне хочется тоже передать молодежи, потому что, мне кажется, это нужное дело. В общем, ради этого мы и живем. Вот. И я хотела еще вам сказать, что очень мне был большой сюрприз в министерстве, что там есть замминистр Фердин Курбанов, он прекрасно говорит по-французски. И вообще в Азербайджане прекрасно. Знаете, у меня была встреча с руководством университета АДА. И там, будучи дипломат из многих стран мира, это прекрасное, конечно, заведение. Я благодарю за прием. Они хотят устроить там мою встречу, там тоже поиграть с удовольствием. Будет встреча в музее музыки тоже, по-моему, 3-го там тоже они просили сделать. Очень интересно. И вообще Баку, как всегда, Баку – это город-труженик, и Баку – это город, который умеет отдыхать, умеет, ценит красоту. Ценит качество, ценит эстетику. И поэтому я хотела поблагодарить фонд Гейдара Алиева, которые ценили качество нашего конкурса и вообще всех дел. И Мехрибан Ханум, она тоже принимает участие, то есть фонд Гейдара Алиева и новое руководство, которое сейчас в фонде, тоже я недавно встречалась, они тоже положительно относятся. Так что это замечательно. Там, конечно, работают замечательные люди. Я, в силу некоторых обстоятельств, они просили не называть имен, но вот я могу сказать, что это просто исключительное внимание к деятелям искусства, к азербайджанцам, которые живут, и вообще к молодежи. И планируется раз ряд мероприятий, которые очень интересны. Adilia xanım, təbii ki, gəlişinin səbəbini açıqlayır, hörmətli tamaşaçılar. Təhsil Nazirliyinin dəvəti ilə konservatoriyada ustad dərsləri vermək üçün buradadır. 3 gün davam edəcək ustad dərsləri və konservatoriyada bu ustad dərslərinə böyük marağın olduğunu dilə gətirir Adilia xanım və eyni zamanda Bakıda, Azərbaycanda musiqiyə, incəsənətə, ümumiyyətlə mədəniyyətə verilən böyük dəyərdən, böyük diqqətdən danışır ki, Bakı dincəlməyi bacaran şəhərdir, musiqiyə dəyər verməyi, sənətə dəyər verməyi bacaran şəhərdir. Ümumiyyətlə, xalqımız musiqini, mədəniyyətini, mədəniyyəti çox yüksək qiymətləndirir və eyni zamanda Adilia xanım özünün adını daşıyan müsabiqədən söz açdı ki, bu müsabiqə artıq illərdir ki, davam edir. Bu dəfə İsveçrədə keçiriləcək hörmətli izləyicilər və bu müsabiqəyə Azərbaycandan, xüsusilə Heydər Əliyev fondunun dəstəyini dilə gətirir. Daha sonra Adilia xanım AD Universitetində olub. Bu universitetdə də hələ irəliyən vaxtlarda, zamanlarda yəqin ki, ustad dərsləri keçiriləcək. Belə bir təklif də ola bilsin ki, göstəriş olacaq. Konsertiniz bəlkə başlatacaq orada, əziz tamaşaçılar. Yəni belə, Adilia xanım hər zaman gələndə çox zəngin məlumatlarla gəlir. Çox ətraflı, belə deyək də, danışır öz fəaliyyətindən. Və biz bilirik ki, disklər də var burada, Adilia xanım. Bax, bu disklərdən söz açıq, söhbət nədən gedir, zəhmət olmasa. Я хотела еще уточнить, потому что мастер-классы 30-го, 31-го октября для желающих, кто хочет послушать. Потому что люди могут прийти просто послушать. И 1-го ноября. Устав дәрсләре 30-31 октябрьдә və ноябрын 1-ində keçiriləcək консерваторияда. Арзу eləyənlər sadəcə gəlib dinləyə bilərlər. Adilia xanım dəvət eləyir bizim milli консерваториямыза. Я хотела лично ректоров Архада Мюлебери и Егену Хану, проректор, который очень хорошо, тепло занимаются этим делом. Бәлі, Фәрхад Мәлім Бәдәлбәлі, Егені Ахундова профессоры консерваторияның тәшәккүр ерік. Біз де эфир вәсіләсіле саламлайырық. Мусигімізе верілен дәйәр, тәбі ки, Азербайджан халғына верілен дәйәрді. Азербайджан халғының сәрвәтідір бізім мусигіміз. Вә әмшә дейрік ки, дүнияның ән гөзәл мусиксі Азербайджан мусиксіді. Зәхмәт олмаса, Адилия ханым, дисклер дедік. Которые вышли, но сейчас есть другой. Вот здесь диск, посвященный Мехрибан Хану, и здесь диск, посвященный 25-летию установления дипломатических отношений Азербайджана со Швейцарией. Я записала антологию, то есть это собрание сочинений швейцарских композиторов. И вот за один из этих дисков недавно пришли награды. Значит, получилось Мондель Мюзик, они поставили лучшую награду, там Шок называется, потом 5 диапазонов. Это тоже международный французский журнал. И еще в Телераме. В общем, это самое, мне очень приятно вот,
это, с такой высокой международной оценкой. И вы знаете, вот наш конкурс, он проходит уже 22 года. Этот раз конкурс новый будет проходить. Я вот вам покажу здесь. Покажите, пожалуйста. Вот, здесь концерт, и будет опять новый. Вот здесь новая афиша, опять новый конкурс. Вот здесь все, вот здесь Михрибанханум. И по прошедшему конкурсу, который проходил в мае этого года, он проходил в ООН, в здании Организации Объединенных Наций при участии азербайджанских дипломатов, при участии господина Вагифа Садыхова, который там наш замечательный посол. И он предложил еще раз провести в марте следующего года. То есть конкурс будет проходить. Вот. И очень интересно, как оценила американская пресса это. Они написали, потому что у нас член жюри один, он редактор и основатель American Record Guide. Это лучший американский журнал по музыкальным, в общем, аферам. Он написал, мы не претендуем, что это самый престижный конкурс. Но это на втором месте в мире. После конкурса в Ванна Клиберна. Вот у нас есть в American Record Guide, вот эта статья и все. Так что, в общем, сказать, а что я могу еще сказать? Вы знаете, какие там премии огромные? А к нам приезжают, потому что хорошее качество, потому что мы, в общем-то, ну, уже много лет этим занимаемся. Так что я очень рада этой тоже высокой международной оценке. Я хотела еще поблагодарить вас за то, что вот меня каждый раз приглашаете, потому что это очень большое дело вы делаете, понимаете? Видите, вот сейчас музыканты приходят, молодые исполнители, другие любители музыки. Вот, может быть, вот это какая-то капля, но она каждый раз добавляется. И это просто замечательно, что делаете вы для искусства, что делал в свое время Эльшат Мюалим, который был отцом настоящего вот сейчас Джамиль Мюалима Кулиева. Это вот то, что продолжаете, это просто гениально, потому что так и нужно. Это очень помощь действительная, потому что наша, вот вы занимаетесь медиа, а мы занимаемся тоже тем, что мы гнетем культуру масс, а вы это доносите. Так что спасибо огромное за это тоже. У меня есть, конечно, еще что сказать. Biz bize teşekkürünü bildirir Adile Hanım. Biz teşekkür edirik Adile Hanım. Siz əziyyət çəkirsiniz. Siz bizim musiqimizi dünyada təbliğ eləmək üçün fəaliyyət göstərirsiniz. Zaman-zaman Azərbaycana gəlirsiniz. Bizə işıqlandırdığımız üçün təşəkkürünü bildirir Adile Hanım. Biz də minnətdarlığımızı bildiririk və söylədi ki, Amerikanın çox tanınan jurnallarından birində Adile Hanımın adını daşıyan bax sözü gedən müsabiqə hansı ki artıq 22 ildir ki təşkil olunur və dünya da artıq tanınır, hörmətli tamaşaçılar. Ən nüfuzlu ikinci beynəlxalq müsabiqə kimi qiymətləndirilir. İkinci yerdə. Və birinci bu çox... Amerikadan. birinci yer Amerikadan və ikinci bizim, belə deyək, həmyerlimizin adını daşıyan müsabiqə. Adilə xanım özü də deyir ki, bu əslində çox böyük bir dəyərdir. Amerika, belə deyək də, presinin, mətbuatının Azərbaycan musiqisinə deyək, verdiyi dəyər və ikinci yerlə qiymətləndirilməsi bu təkcə Adilə xanımın adı deyil, təbii ki. Bu Azərbaycanın adıdır. Əlbək. Bu Azərbaycan musiqisinin adıdır, ismidir. Çünki təbii ki, Adilə xanım hər şeyi Azərbaycan üçün, Azərbaycan musiqisinin təmsil və təbliğ olunması üçün eləyir. Ələ xanım, çox sağ olun buna görə. Var olasınız. Və yenə də sizin müəyyən söyləyəcəyiniz şeylər var tamaşaçılarınıza. Ya хотел ещё поблагодарить Министерство диаспоры, потому что господин министр и руководство, всё, они каждый раз опекают. Вы знаете, вот чувствуешь, мы приезжаем и чувствуешь, мы конечно, дома. Но еще в теплых и надежных руках. Спасибо вам за все это. Это просто замечательно. Азербайджан диаспорасына тәшәккүр эләйер Әділә ханым Назирлигенә вә миннәтдарлыгын белдерер ки, һәр дәфә гәләндә яхшы каршыланыр, шәраит яратылыр вә хусуси дәвәтләрлә әслендә Әділә ханым заман-заман Азербайджанга гәлер. Нечә ки, бу дәфә Тәсил Назирлигенең дәвәте илә гәлде вә бурда уста дәрсләре вермәк өчен бер дага хатırladırıq ки, октябрь аенның 30-у, 31-и вә ноябрьнең 1-ндә консерваторияда Әділә xanımın ustad dərsləri keçiriləcək və siz də istəsəniz, arzu eləsəniz qatıla bilərsiniz. Adilə xanım, bizim sizinlə olan görüşümüz həmişə kiçik bir hesabatdır tamaşaçılar qarşısında. Siz bölüşürsünüz əldə elədiyiniz nailiyyətləri, uğurları və mart ayında növbəti dəfə müsabiqə baş tutacaq. Bundan da danışaq. Это гениально, что вы вспомнили, потому что действительно я хотела пригласить молодых исполнителей из Азербайджана, но там молодых, там идёт с 14 лет. До 21 года. Это категория молодые. С 22 до 45. Это уже профессионалы. Но они все, естественно, профессионалы. Они могут принимать участие. И вы знаете, я хотела еще раз повторить, что
два из участников Азербайджана. В прошлый раз был Вургун Викилов. Он получил у нас приглашение учиться во Францию, и он учится очень хорошо, учится там. И в этом году тәхсил алыр. Әлбәттә, потому что он хорошо учился, он его еще продлили. И Франция за него платит. И теперь такой же получил Джавиду. Вот недавно у нас еще один. Он тоже получил приглашение, так что очень хорошо было бы, чтобы люди приехали, участвовали. И мы в этом году еще делаем новую. У нас попросили в Женеве сделать для юных исполнителей, совсем маленьких. То есть, наверное, 7 лет. Но это будет специальный жюри. Они будут играть. Это все происходит в марте месяце. Так что, кто интересуется, всегда может позвонить. У нас есть сайт, у нас есть Facebook. Так что все это будет, все освещается. Еще раз приглашаю с удовольствием. Facebook'tan da aktarım müsabiqe ilə bağlı tapa bilərsiniz. Vacib məqamları hörmətli izləyicilər, hətta Ədilə xanım söyləyir ki, Azərbaycandan olan musiqiçiləri dəvət eləyirik, gəncləri dəvət eləyirik. Gəlsinlər, müsabiqədə iştirak eləsinlər, öz istedadlarını göstərsinlər və hətta görürsünüzmü, müsabiqədə iştirakdan sonra Fransada təhsil alan bizim həmyerlilərimiz, dəyərli musiqiçi dostlarımız var ki, onlar gələcəkdə yenə də Azərbaycan adına Azərbaycan musiqisinin təbliği baxımından böyük işlər görmüş olacaqlar. Bu yolu isə, belə deyək də, müsabiqədə açır Ədilə xanım Əliyeva. Ədilə xanım, biz dərin təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun. Son olaraq, ictimai televiziyanın efirindən bizi izləyən çox sayılı, çox milyonlu tamaşaçılarımıza nə söyləmək istəyirsiniz, söz sizindir. Я хочу сказать благодарность. Большую благодарность, потому что я себя чувствую дома, естественно. Здесь очень хорошо. Хочу поблагодарить в то же время еще и французское посольство, которое очень хорошо. То есть, хочу поблагодарить всех моих друзей, композиторов, пианистов, музыкантов, молодых юных, которых я еще не знаю. С удовольствием всегда ответим на все вопросы. Вот, и поделимся опытом с удовольствием. И спасибо огромное еще раз, потому что ну, жизнь продолжается. И вот эта, как говорится, уверенность в завтрашнем дне продолжается. Спасибо большое. Я очень тронута. Спасибо. Həyat davam eləyir və bu sabaha ümid yaradır. Bax, belə söylədi Ədilə xanım. Ədilə xanım hətta bir aksesuar da hədiyə olaraq mənim üçün gətirib. Təşəkkürümü bildirəm Ədilə xanım. Var olasınız. Diqqətiniz üçün dərin təşəkkür. Sizə uğur, böyük müvəffəqiyyət işlərinizdə uğurlar arzuluyuruq. Zaman-zaman biz Ədilə xanımla artıq illərdir ki proqramımızda görüşürük və ümid eləyirik ki bundan sonra da uzun müddət hələ sizin uğurlarınızdan, nailiyyətlərinizdən danışacağıq. Minnətdarlıq sizə. Bərabər olsun. Bərabər olaq. Əziz tamaşaçılar, bizim efirimiz davam edir.